Rusiyanın Ukraynaya hücum edəcəyi iddia edilən 16 fevral başta paytaxt Kiyev olmaqla bütün ölkədə birlik günü kimi qeyd edilib. Unikal xəbər verir ki, Ukrayna Prezidenti Vladimir Zelenski Kiyevdə keçirilən birlik günü tədbirində iştirak edib. Zelenski bugün Dnepr çayının sağında və ya solunda, şəhərdə və ya kənddə yaşayan hamımızın günüdür deyə ifadə işlədib. Donbas vilayətinin Kramatov şəhərində bir çox Ukraynalı əllərində dövlət bayraqları tutaraq birlik gününü qeyd etmək üçün Jüvreyni parkına toplaşıb.